Az öncə İran prezidenti İbrahim Rəisinin helikopterinin qəzaya uğramasına görə bu gün keçirilməsi planlaşdırılan hökumət iclasının ləğv edildiyi haqqında məlumat yayılıb. Səs TV xəbər verir ki, bunun ardınca İran mediası böhran qrupunun yaradıldığını elan edib. Eyni zamanda Daxili İşlər Nazirliyi hadisə yerinə gedən digər xilasetçilərin qəzaya uğrayan helikopterləri tapmadığını, ərazidə axtarışlara davam etdiyini, hava şəraitinin bu axtarışlara mane olduğunu bildirib. Digər tərəfdən Mehr agentliyi də İbrahim rəisinin sağ olduğu və avtomobillə Təbrizə doğru hərəkət etdiyi barədə xəbəri saytından silib. Beləliklə, İbrahim rəisinin sağ olmadığı və yaralandığı haqda ciddi şübhələr yaranır.